Hörmətli izləyicilər, gününüz uğurlu olsun. Xırdalan şəhəri mərkəzində yerləşən Yeni Bazarda, düz Yeni Bazarla binanın arasında cəmisi 20 metr məsafədə hündür mərtəbəli binanın orta mərtəbəsində 93 kvadrat belə gözəl bir mənzilin çəkisinə gəlmişik. İlk öncə onu deyim ki, mənzilin daxilində nə görürüksə, hər şey mənzilin daxilində qalacaq. Nə görürüksə hər şey. Ev dolu vəziyyətdə satılır. Təmir çox gözəl təmirdir, müasir təmirdir. Qiymət çox qəşəngdir. Bu 3 otaqlı evin, daha doğrusu 3 otağa düzəlmə evin start qiyməti olaraq 135 min manat. Bir daha qeyd edirəm, mənzilin daxilində nə görürsə, hər bir şey mənzilin daxilində qalacaq. Hər bir şey nə görürsə. Start qiyməti olaraq 135 min manat. Bu sanitar qovşağıdır. Burada belə gözəl bir yataq otağımız var. Bahalı yataq mebelimiz var. Hörmətli izləyicilər, belə də göstərim. Bütün otaqlarına pəncərə düşür. Bir daha qeyd edirəm, mənzil çox-çox səliqəlidir. Hündür mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. Günün istənilən saatı gəlib bu mənzillə tanış ola bilərsiniz. Bazar qiymətindən aşağı qiymətə satılır bu mənzil. Hörmətli izləyicilər, koridor sistemli mənzildir. İsitmə sistemi kombidir. Mənzilin daxilində nə görürsə videoda, hər bir şey mənzilin daxilində qalacaq. Şəxsi əşyalar götürülüb bu mənzildən çıxılacaq. Qonaq otağı kifayət qədər geniş bir qonaq otağıdır. Videoda göründüyü kimi səliqəli və geniş bir qonaq otağısı var. Bu və ya digər mənzillər haqqında daha ətraflı məlumat almaq istəyirsinizsə, hörmətli izləyicilər, səhifədə əlaqə nömrələri var. Zəng edib, gəlib real baxa bilərsiniz. Səhifəyə abunə olmağı unutmayın. Gününüz bir daha uğurlu olsun. Bizi izlədiyiniz üçün minnətdarıq.